Vətəndaş yəni öz təqsirsizliyini sübut etməyə borclu deyil. Bu məsuliyyət və öhdəlik dövlət orqanının üzərinə düşür. Polis bölməsinə, prokurorluğa və ya digər hüquq mühafizə orqanlarına bir gün hər birimiz dəvət edilə bilərik. Ümid edirəm ki, dəvət edilməyəcəyik, amma belə olan halda bilməli olduğumuz hüquqlarımız var və bu gün bu mövzuda bizi Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Fariz Namazlı maarifləndirəcək. Fariz bəy, xoş gəlmisiniz. Xoş gördük. Fariz bəy, ilk sualım elə olacaq. Mən evdə oturmuşam və məni polis bölməsinə, prokurorluğa və ya mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə və ya digər hüquq mühafizə orqanlarına dəvət eləyirlər, gəlib götürürlər. İlkin olaraq bilməli olduqlarım nədir? Ümumiyyətlə hər hansı bir şəxsi hüquq mühafizə orqanlarına və ya polis orqanına, yəni telefon vasitəsilə və ya şifahi formada və ya polis əməkdaşı gəlib qapının ağzında şifahi formada vətəndaşı polis idarəsinə və ya digər hüquq mühafizə orqanlarına dəvət edilə bilməz. Bunun üçün rəsmi məktub daxil olmalıdır vətəndaşın ünvanına. Ola bilər ya poçt vasitəsilə polis əməkdaşları bu rəsmi bildirişi göndərə bilər və ya polis əməkdaşı onu rəsmi qaydada özü gətirə bilər və ya poçtalyon vasitəsilə. Yəni hər bir halda rəsmi bildiriş daxil olmalıdır. Əgər rəsmi bildiriş yoxdursa, telefon zəngi ilə və ya polis əməkdaşı özü qapıya yaxınlaşıb vətəndaşı polis idarəsinə dəvət edirsə, vətəndaşın həmin polis əməkdaşı ilə bir yerdə polis bölməsinə getməmək kimi, yəni getməməyə ixtiyarı var. Yəni getməyə bilər. Tam ki, artıq vətəndaş gedib, yəni məlumat olmayıb da ki, onun belə bir hüququ var. Orada ona qarşı tam izahatın alınmasıdır, şəxsi müayinənin keçirilməsi, şəxsi əşyalarının götürülməsi, telefonun və s. bunlar ola bilərmi? Ola bilərsə hansı əsasla? Vətəndaş polis idarəsinə nəyə görə getməsi, ümumiyyətlə polisə çağırılmasının səbəblərini bilmək hüququ var. Belə bir hüquq qanunvericiliyə nəzərdə tutulur. Əgər şəxsi polis bölməsinə dəvət edirlərsə və ya dindirirlərsə, hansı əsasla onun dindirilmə həyata keçirilir, hansı əsasla onu çağırıblar, bu barədə bunun əsaslarını öyrənməlidir. Və burada yəni biz ayırmalıyıq bir vətəndaşın özünün könüllü qaydada getməsini, ikinci hal isə vətəndaşın tutulması yolu ilə polis bölməsinə getməsi halıdır. Yəni vətəndaş təbii ki, istənilən bir məsələ ilə bağlı polis bölməsinə gedə bilər. Amma vətəndaş öz iradəsi əleyhinə tutulduğu halda aparıla bilər. Yəni o ya cinayət başında yaxalanmalıdır və ya müəyyən inzibati hüquq pozuntuları var ki, yəni burada bütün inzibati hüquq pozuntuları daxil deyil. Amma cinayət qaydasında, yəni bütün növ cinayət xarakterli hadisələr, hər hansı bir hadisə baş verirsə cinayət qaydasında. Məsələn, şəxs ola bilər ki, cinayət başında yaxalanıb və ya onun konkret bu cinayəti törətməsini hansı şahidlər görüb, hansı şəxslər görüb bu halda və ya onun əynində, üzərində və ya paltarında cinayətin izlərini əks etdirən hansısa bir xüsusiyyətlər varsa, bu halda vətəndaş öz iradəsi əleyhinə polis bölməsinə və ya digər hüquq mühafizə orqanlarına aparıla bilər. Amma müəyyən inzibati hüquq münasibətləri var ki, məsələn, şəxs xırda xuliqanlıq etdikdə, avaraçılıqla məşğul olduqda, sərbəst toplaşmaq haqqında qanunvericiliyin tələblərini pozduqda və digər hallarda vətəndaşı inzibati qaydada öz iradəsi əleyhinə polis bölməsinə apara bilərlər. Və şəxs tutulursa, təbii ki, burada onun tutulması sənədləşdirilməlidir ki, vətəndaş nəyə görə polis əməkdaşları tərəfindən tutulub və idarəyə gətirilib və burada o tutulursa, artıq əgər cinayət qaydasında o şəxs tutulubsa, təbii ki, o şübhəli şəxs qismində, yəni hansısa bir cinayətin törədilməsində şübhəli şəxs qismində polis bölməsində o tutula bilər və onun barəsində yəni həmin şəxs şəxsi axtarışa və baxışa, müayinəyə məruz qala bilər. Siz dediniz müəyyən indi inzibati aktlar, inzibati xətalarla da bağlı tutula bilər. Tutalım ki, bizə küçədə yazılan bu protokollarda indi əsas maska ilə bağlı yazırdılar. Orada sübut kimi nə istifadə olunur? Yəni bizim videomuzun çəkilməsi ya da ki, səs yazımızın istifadə olunması birbaşa polis tərəfindən. İndi maska bir nümunə idi, başqa inzibati xətalar da ola bilər. O protokolun yazılma qaydası nədir? Vətəndaş barəsində hər hansısa bir inzibati, yəni vətəndaş inzibati xəta pozuntusu törədərsə, onun barəsində inzibati xəta haqqında protokol və daha sonra qərar qəbul oluna bilər. Bu halda həmin qərarın və ya protokolun əsaslı olmasını həmin protokolu tərtib etmiş şəxs sübut etməlidir ki, yəni bu protokol əsaslıdır. Vətəndaş yəni öz təqsirsizliyini sübut etməyə borclu deyil. Bu məsuliyyət
və ötəli dövlət orqanının üzərinə düşür. Yəni vətəndaş barəsində protokol tərtib oluna bilər, amma bu protokolda onun həqiqətən də vətəndaşın həmin inzibati xəta pozuntusunu törətdiyini təsdiq edən sübutlar olmalıdır. Məsələn, elə maska taxılmamasına görə əgər məsuliyyət nəzərdə tutulubsa, bununla bağlı polis əməkdaşı sübut təqdim eləməlidir. Yəni heç bir sübut olmadan vətəndaş barəsində inzibati xəta haqqında protokolun tərtib olunması tamamilə qanunsuzdur və vətəndaş gələcəkdə həmin o protokol əsasında qəbul olunmuş qərardan məhkəməyə və ya yuxarı orqana şikayət verə bilər. Bəs bu sübut etmə yükünü onların üzərinə qoymağımız o anlama gəlirmi ki, şəkil və videolarımızı razılığımız olmadan çəkə bilərlər? Bu başqa inzibati xətalarla bağlı ola bilər. Nəqliyyat vasitəsində məsələn Yəni polis əməkdaşı şəxsin video və ya foto çəkilişini çəkə bilər. Sadəcə həmin çəkilişin kütləvi informasiya vasitəsində dərc olunması yalnız həmin şəxsin razılığı ilə mümkündür. Məsələn, mətbuatda biz görürük hansısa bir şəxs inzibati qaydada tutulub, xüsusən karantin qaydalarının pozuntusu əsası ilə xeyli sayda insanın video görüntülərinin kütləvi informasiya vasitələrində göstərirlər. Məsələn, həmin şəxsə polis idarələrinin inzibati binasında dəhlizlərdə düzülür və hər birinin maska ağzında və ya maska aşağı çəkilmiş vəziyyətdə onların foto və video görüntüləri çəkilir və o görüntülər yayılır. Burada yəni həmin görüntülər yalnız həmin şəxsin razılığı ilə yayıla bilər. Foto və video çəkiliş aparıla bilər. Yəni polis idarəsində aparıla bilər. Yəni o şəxsi məqsədlər üçün, yəni daha doğrusu həmin o işlə bağlı çəkilə bilər. Məsələn, şəxs tutaq ki, polis idarəsinə gətirilir, onun məsələn şəxsi müayinəsi məsələn həyata keçirilir, foto görüntüləri götürülür ki, sabah məsələn vətəndaş şikayət edə bilər ki, mənə işgəncə veriblər. O həmin o foto şəkillər o işgəncənin tutaq ki, təksib edilməsi məqsədi ilə göstərilə bilər. Amma o təbii ki, həmin işin çərçivəsində ola bilər. Amma həmin görüntülərin kütləvi informasiya vasitələrində yayılması üçün mütləq şəkildə həmin vətəndaşın razılığı olmalıdır. Əgər belə razılıq alınmırsa, bu artıq həmin o vəzifəli şəxsin inzibati məsuliyyətidir. Yəni inzibati xətalar məcəlləsində bununla bağlı konkret müddəa nəzərdə tutulub ki, vətəndaşın razılığı olmadan və icazəsi olmadan onun foto, video çəkilişinin kütləvi informasiya vasitələrində göstərilməsinə görə vəzifəli şəxslər inzibati qaydada cərimə olunurlar. Yəni burada vətəndaşın razılığı tələb olunur. Qayıtmaq istəyirəm indi bölməyə. Tutalım ki, biz prokurorluqda ya yenə bölmədəyik və susmaq hüququmuzdan istifadə etmək istəyirik. Və nə qədər davam edə bilər bu susma? Yəni məhkəməyə qədər, məhkəmənin özü. Yəni vəkil gəlmədən mən danışmaq istəmirəm, izahat vermək istəmirəm, imza atmaq istəmirəm. Eləyə bilərəm mən. Yəni cinayət törədən şəxsin, yəni onun artıq statusu bəlli olursa, yəni şübhəli şəxs və ya təqsirlənən şəxsin çox geniş hüquqları var. Yəni o bəlkə də o proses iştirakçıları içərisində ən çox hüquqlara malik olan şəxsdir. Onun ümumiyyətlə susmaq hüququ var, təqsirlənən şəxsin və ya şübhəli şəxsin susmaq hüququ var. Özünə qarşı ifadə verməmə hüququ var. Bu hüquq hamıya aiddir. Yəni özünə qarşı və ya yaxın qohumların əleyhinə ifadə verməmə hüququ bu konstitusiyada nəzərdə tutulur. Amma şəxs hansısa bir hadisə ilə bağlı izahat verməyə çağırılırsa, o hadisə barəsində məlumatı varsa, onunla bağlı məlumat verməlidir. Yəni bilə-bilə yalan ifadə verməyə görə və ya hansısa bir cinayət haqqında yalan xəbərçilik etməyə görə və ya ifadə verməkdən imtina etməyə görə şəxslər məsuliyyət daşıyır. Amma şəxsin özünə qarşı ifadə verməmə hüququ var. Yəni bu bütün kateqoriyada olan şəxslərə aiddir. Yəni bütün statusda olan şəxslərə aiddir. Özünə qarşı hansısa bir ifadə alınırsa, şəxs ifadə verməkdən imtina edə bilər. Eyni zamanda həmin şəxs susa da bilər. Yəni bu susmaq hüququ onun tutulduğu andan barəsində hökm çıxarılana qədər davam edə bilər. Yəni şəxs susmaq hüququndan bütün proses boyu istifadə edə bilər və onun bu hüququndan istifadə etməsi ona qarşı çevrilə bilməz. Yəni bu bütün proses boyu müstəntiqdir, təhqiqatçıdır, ondan izahat məhkəmədir. Əgər ona müraciət edirlərsə bununla bağlı müraciət edeyim, yəni ki, izahat almaq istəyirlər, hansısa ərizəni, onun dediyi ifadələri müəyyən formada yazıb ona imzalatdırmaq istəyirlərsə, onun imtina etmək hüququ var. Bəli. Yəni tək ifadə vermək yox, yəni susmaq hüququ yox, həmçinin də hansısa bir məcburi qaydada ifadənin alınması da yol verilməzdir. Çünki sabah vətəndaş
məhkəmədə həmin o sübutlar, hansı ki, ona məcburi qaydada qol çəkdirilən ifadələr əsasında tutaq ki, ona qarşı hansısa bir ittihamlar irəli sürülüb, sabah həmin ifadələrin qanunsuz olması ilə bağlı məhkəmədə vəsatət verə bilər ki, bu toplanmış sübutlar yol verilməz sübutlardır və məhkəmə qaydasında, yəni sübutlar siyahısından xaric olunmalıdır. Bəs vəkilinin təmin olunması ilə bağlı nə edə bilər həmin adam? Tutalım ki, ailə üzvləri ilə əlaqə saxlanması üçün şərait yaradılmalıdır onun üçün ya da dövlət tərəfindən təyin olunan vəkillə işləmək istəmir və s. o hallarda nə edə bilər ki? Daha doğrusu onların bu mövzuda, yəni polis və digər hüquq mühafizə orqanlarının bu mövzuda məsuliyyəti, öhdəlikləri nədir? Şəxs həm inzibati qaydada, yəni barəsində icraat aparılırsa, eyni zamanda cinayət qaydasında icraat aparılırsa, şəxsin müdafiəçisinə təmin olmaq hüququ var. Və əgər şəxs müdafiəçisinə təmin olmaq istəyirsə, o dövlət orqanı hansı ki, onun barəsində iş aparan hüquq mühafizə orqanı onun bu hüququnu mütləq şəkildə təmin etməlidir. Müəyyən kateqoriya şəxslər var ki, onlara müdafiəçi məcburi qaydada təmin olunur. Məcburi qaydada onlar müdafiəçi ilə təmin olunur. Məsələn, yetkin yaşına çatmayan şəxslər, lal, kar, kor və ya digər qüsurlarına görə əqli cəhətdən zəif olan şəxslər, onlara müdafiəçi onların istəyindən asılı olmayaraq təyin olunur. Amma digər şəxslərsə özləri müdafiəçi tələb edirsə, onların müdafiəçi təmin olunur. Ya dövlət tərəfindən, əgər maddi vəsaiti imkan vermirsə, dövlət tərəfindən müdafiəçi təyin olunur. Əgər özü müdafiəçi istəyirsə, artıq onun bu istəyi həyata keçirilməlidir. Yəni hansı vəkil istəyirsə, vəkillə onun əlaqə saxlanmasını və ya özləri vəkillə əlaqə saxlamalıdır ki, vəkil gəlib onun müdafiə hüququnu həyata keçirsin. Ola bilər ki, burada məsələn dövlət orqanı deyə bilər ki, mən onu dövlət hesabına vəkillə təmin eləmişəm, amma öz seçdiyi vəkilin iştirakına ehtiyac yoxdur. Bu halda həmin dövlət hesabına təyin olunmuş müdafiəçi öz işini keyfiyyətli həyata keçirməlidir. Yəni burada məsələn dövlət orqanı deyə bilməz ki, mən artıq öz vəzifəmi yerinə yetirdim, buna vəkil verdim dövlət hesabına. Vəkilin işini keyfiyyətsiz görməsi mənim üçün məsuliyyət yaratmır. Amma Avropa məhkəməsi məsələn bununla bağlı bir neçə qərarı var ki, yəni dövlət hesabına vəkilin təyin olması hələ dövlət orqanı öhdəlikdən azad etmir. Onun işinin keyfiyyətli şəkildə aparılması, onun hüquqlarının keyfiyyətli şəkildə müdafiə olunması üçün dövlət hesabına təyin olunmuş vəkil öz vəkillik fəaliyyətini keyfiyyətli şəkildə həyata keçirmirsə və həbs olunmuş şəxs bu barədə dövlət orqanına müraciət edibsə ki, mənə verilmiş vəkil mənim işimi keyfiyyətli şəkildə həyata keçirmir, bunu dəyişin və ya mənə başqa vəkil verin. Əgər dövlət orqanı onun bu müraciətlərini cavabsız qoyursa, bu halda dövlət orqanı məsuliyyət daşıyır. Və sabah vətəndaş Avropa məhkəməsinə şikayət edib konvensiyanın 6-cı maddəsinin pozuntusunu tələb edə bilər və bununla da bağlı Avropa məhkəməsi bir neçə qərarlar qəbul edib ki, yəni bu hallarda artıq şəxsin həmin hüququ pozulub. Bəs ailə üzvləri ilə əlaqə saxlamaq, yəni məlumatlandırmaq kimisə, ailə üzvü olmasa belə kimlərisə bu mövzuda məlumatlandırmaq, tutalım ki, hüququ varmı həmin şəxsin? Bəli, var. Yəni şəxs həbs edilibsə, onun tutulması barədə ailə üzvlərinə məlumat verilməlidir. Bunu ya həmin şəxsə imkan yaradırlar, həmin şəxs zəng edib ailəsinə bildirir və ya dövlət orqanı bu barədə məlumat verir. Çünki məsələn cinayət qaydasında hər hansı bir şəxs tutuldursa, tutma protokolu tərtib olunur. Həmin o tutma protokolunda orada şəxsin ailə üzvlərinə bu barədə məlumat verilməsi ilə bağlı qrafa var ki, yəni ailə üzvlərinə məlumat verildi. Sabah məsələn ailə üzvlərinə məlumat verilməsə, artıq şəxs öz tutulmasının qanunsuz sayılmasını da tələb edə bilər ki, mənim ailə üzvlərimə bu barədə məlumat verilməyib. Əlavə nəsə bəlkə sizin qeydləriniz olar, bilməli olduğumuz məsələlərlə bağlı, polis, prokurorluq. Məsələn, əlavə o bayaq biz qeyd elədik, deməli polis idarəsinə gətirilmiş şəxsin görüntülərinin yayılması ilə bağlı, məsələn qeyd elədim, bizim qanunvericilik eyni zamanda digər ölkələrin qanunvericiliyində də nəzərdə tutulur ki, əgər şəxsin özünün razılığı olmasa, onun görüntüləri kütləvi informasiya vasitəsində yayıla bilməz. Bununla bağlı Avropa məhkəməsinin bir qərarı var. Xmel Rusiyaya qarşı, Rusiya Federasiyasına qarşı bir iş, hansı ki, həmin işdə bir deputat sərxoş vəziyyətdə polis əməkdaşları tərəfindən tutulur, inzibati qayda pozuntusu ilə və onun görüntüləri polis idarəsində çəkilir və bu yayılır. Burada yəni məhkəmə həmin şəxsin razılığının olmamasını əsas gətirərək hesab edib ki, burada şəxsin öz razılığı olmadan onun görüntülərinin kütləvi informasiya vasitələrində yayılması bu pozuntu təşkil edir.
Və ya məsələn cinayət qaydasında məsələn biz görürük ki, hüquq mühafizə orqanları bəzən hansısa bir cinayət hadisəsi barədə məlumatlar verirlər kütləvi informasiya vasitələrinə. Bu qanunda nəzərdə tutulub və Cinayət Prosesi Məcəlləsində hansısa bir cinayət haqqında məlumatın verilməsi və ya bəzən olur ki, məsələn hansısa bir şəxs həbs olunur, onun özü və ya məsələn müdafiəçiləri mətbuata məlumat verirlər, bəyanat verirlər ki, məsələn şəxsin qanunsuz tutulub və s. Bu halda prokurorluğun o səlahiyyəti var ki, prokurorluq öz mövqeyini, rəsmi mövqeyini mətbuata bildirsin. Amma burada o həmin məlumatı elə bir çərçivədə verməlidir ki, burada şəxsin təqsirsizlik prezumpsiyası pozulmasın. Məsələn, bəzən biz mətbuatda görürük ki, hüquq mühafizə orqanları hər hansı bir bəyanat yayır və göstərir ki, məsələn, filan hadisəni törədən və cinayəti törədən şəxs həbs olunub və ya filan kəs filan cinayəti törədib. Bu artıq həmin şəxsin təqsirsizlik prezumpsiyasının pozuntusudur və həmin şəxs sabah həmin hüquq mühafizə orqanlarına qarşı iddia qaldıra bilər, şikayət verə bilər ki, mənim təqsirsizlik prezumpsiyam hüququm pozulub və Avropa məhkəməsi yəni bu pozuntu ilə bağlı qərar çıxara bilər. Eyni zamanda kütləvi informasiya vasitələri də onlara verilmiş bəyanatları ehtiyatla yaymalıdır ki, yəni həmin şəxsin bu hüquqları pozulmasın. Əgər kütləvi informasiya vasitəsi də özləri hansısa bir şəxsin hansısa bir cinayəti törətməsi barədə məlumatlar verirsə, yenə də həmin vətəndaş həmin dövlət orqanına kütləvi informasiya vasitəsinə qarşı şikayət verə bilər. Amma dövlət orqanı ilə kütləvi informasiya vasitəsinin hansısa bir o məlumatı yaymasında fərq ondan ibarət ki, dövlət orqanı tutaq ki, vətəndaşı cinayətkar adlandırırsa, bu vətəndaşın təqsirsizlik prezumpsiyası hüququnun pozuntusuna səbəb olur. Yəni konvensiyanın 6.2-ci maddəsinin pozuntusuna. Amma kütləvi informasiya vasitəsi hər hansı bir şəxsi cinayətkar adlandırırsa, burada təqsirsizlik prezumpsiyası hüququnun pozuntusu deyil, şəxsin şəxsi həyatına hörmət hüququnun pozuntusu, yəni konvensiyanın 8-ci maddəsi. Çünki təqsirsizlik prezumpsiyası hüququnun pozuntusu subyekti yalnız dövlət orqanlarıdır, kütləvi informasiya vasitələri deyil. Sadəcə burada yəqin ki, əksər o şəkli videosu paylaşılan şəxslərdən ərizələr alınır ki, onlar öz razılığı ilə bunu ediblər. Buyurun. Yəni onların həqiqətən də razılığının olub-olmaması, işgəncəyə orada məruz qalmamaları da yəni müəyyən sual doğurur ki, həqiqətən onlar öz xoşları ilə bu videoların yayılmasının, üzr videolarının yəni yayılmasının özləri razılıq verirlər yoxsa yox? Yəqin ki, hər hansı bir yazılı razılıq alınmır. Çünki burada hər bir halda həmin vətəndaş özləri şikayət eləməlidir. Yəni heç kim gedib həmin vətəndaşın əvəzinə şikayət eləsi deyil. Məsələn, xatırlayırsa, pandemiya dövrü təzə başlayan vaxtı Yasamalda bir binada yaşayan sakinləri polis zibil atmışlar polis əməkdaşlarına və polislər yəni orada həmin vətəndaşları qeyri-insani şəkildə evlərindən çıxarıb alt paltarında və polis idarələrinə aparmışdı. Yəni bu birmənalı pozuntu idi. Yəni çünki həmin o görüntülərin yayılması cəmiyyətdə nəsə vermirdi. Və həmin şəxslərin o formada, yəni alt paltarında baş aşağı vəziyyətdə, yəni vurularaq aparılması onlara qarşı yəni pozuntu idi. Sadəcə həmin vətəndaşlar heç kim yəni onunla bağlı şikayət eləmədi və həmin vətəndaşın əvəzinə heç kim şikayət edəsi deyil. Çünki onların bu şikayət vermə hüquqları yoxdur. Yalnız həmin vətəndaşlar özləri şikayət eləməlidir. Həm də onların o video görüntülərinin çəkilməsi, məsələn, polisin inzibati binasında dəhlizlərdə düzülərək fotosunun və ya videosunun çəkilməsi və onun mətbuatda səsləndirilməsi, eyni zamanda onların özlərindən də açıqlama alırlar ki, mən bir də bu hadisəni etməyəcəm və s. Yəni onlar bəlkə də mahiyyətini başa düşmürlər. Elə fikirləşirlər ki, bu belə olmalıdır. Yəni mən həbs olunmuşamsa mənim barəmdə yəni məni həm çəkiliş apara bilərlər, həm foto, həm də video çəkiliş apara bilərlər və bunu mətbuata verə bilərlər və mən də bu sözləri deməliyəm, yəni üzrxahlıq etməliyəm. Onlar bunun mahiyyətini başa düşmürlər və onlara da bu izah olunmur. Yəni nəticədə də onlar ya azad olandan sonra da bununla bağlı öz şikayətlərini etmirlər. Bir də aksiya iştirakçılarının müəyyən məkanlarda toplaşıb öz etirazlarını bildirməsi nəticəsində bilirik ki, çox insanı polis bölməsinə aparırlar, onların iradəsiz idinə və onların orada hüquqları nədir? Maksimum nə qədər saat orada saxlanıla bilərlər və onlara hansı suallar verilə bilər bununla bağlı? Bayaq mən qeyd etdim, müəyyən inzibati hüquq pozuntuları var ki, o hallarda vətəndaşları polis idarələrinə apara bilərlər və bu hallardan biri də sərbəst
toplaşma azadlığı qanunvericiliyinin pozuntusu ilə bağlıdır. Əgər vətəndaş hansısa bir etiraz aksiyasına iştirak edibsə və dövlət orqanı bu aksiyanı qanunsuz sayırsa, təbii ki, indi o aksiyanın qanuni qanunsuz olması o başqa məsələnin müzakirə mövzusudur. Yəni vətəndaş əgər bu aksiyada iştirakına görə tutulub polis bölməsinə aparılırsa, o aksiyada tutulmasını mübahisələndirə bilər. Yəni vətəndaş dövlət orqanının əməkdaşı tərəfindən hər hansı bir aksiyada iştirak etdiyinə görə tutula bilər və polis idarəsinə aparıldıqda burada o 3 saatdan artıq saxlanıla bilməz. 3 saat ərzində əgər onun barəsində hansısa bir inzibati və ya cinayət qaydasında hansısa bir qərar qəbul olunmursa, vətəndaş azad olunmalıdır. Yəni inzibati qaydada o tutmanın müddəti 3 saatdan artıq ola bilməz. Bu 3 saat ərzində onun barəsində hansısa bir inzibati xəta haqqında protokol və ya qərar qəbul olunmalıdır. Əgər inzibati xəta haqqında protokol tərtib olunursa, o inzibati qaydada tutula bilər. Və bu tutulmanın da müddəti 24 saatdan artıq ola bilməz. Ondan sonra o məhkəmə qarşısına çıxarılmalıdır və artıq məhkəmə qərar verməlidir. Amma ümumilikdə 3 saatdan artıq həmin şəxs inzibati qaydada, yəni tutulursa 3 saatdan artıq saxlanıla bilməz. Bu 3 saat ərzində artıq onun statusu müəyyən olmalıdır ki, yəni izahat alınır, hadisə ilə bağlı əlaqəsinin olub-olmaması və dövlət orqanı, yəni polis orqanı hesab eləsə ki, şəxs hansısa bir aksiya, yəni sərbəst toplaşma azadlığı qanunvericiliyini pozub, bu halda onun barəsində protokol tərtib eləyir və qərar qəbul edir və həmin qərarı məhkəməyə göndərir ki, məhkəmə onun barəsində artıq həmin qayda pozuntusu ilə bağlı qərar versin. Yəni məhkəmə ya cərimə də eləyə bilər və ya inzibati qaydada həbs də verə bilər. Təbii ki, vətəndaş da həmin qərardan şikayət verə bilər. Bəs sərbəst toplaşma hüququnun pozuntusu kimi hansı hallar qiymətləndirilə bilər? Yəni dövlət orqanlarının fikri, yəni mövqeyi odur ki, hər hansı bir aksiya və ya piket keçirilmək üçün mütləq şəkildə icra hakimiyyətindən razılıq alınmalıdır. Amma Avropa məhkəməsi isə əksini bildirir ki, yəni vətəndaş hər hansı bir aksiya keçirmək üçün əvvəlcədən məlumat verir. Məlumat xarakterli məktub göndərə bilər ki, mən filan aksiya keçirəcəm. Əgər həmin aksiya başqa şəxslərin hüquqlarını pozmursa, bu halda həmin vətəndaş həmin aksiyanı sərbəst şəkildə keçirə bilər. Sadəcə Azərbaycan praktikasına görə vətəndaş hansısa bir aksiya, piket, mitinq keçirmək istəyirsə, əvvəlcədən icra hakimiyyətinə bu barədə məlumat verməlidir və icra hakimiyyəti razılıq verməsə, bu yəni Azərbaycan hüquq mühafizə orqanlarının fikrinə görə bu qanunsuz aksiyadır və həmin aksiyada iştirak etmək qanunvericiliyinin pozuntusu sayılacaq. Aydındır. Çox sağ olun məlumat üçün, çox sağ olun gəldiyiniz üçün. Buyurun, sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər.
sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.